Fevralın 1-dən sonrakı 2 həftə ərzində 5-9-cu siniflərdə dərslərin qismən bərpa olunması üçün qərarların verilməsi nəzərdə tutulur. Bunu Təhsil Naziri Emin Əmrullayev deyib. O bildirib ki, bu, ölkədə COVID-19 virusuna yoluxma statistikasından asılı olacaq. Nazir bildirir ki, 5-9-cu siniflər və orta təhsilin digər səviyyələri ilə bağlı qərarlar fevralın 8-də və ya 15-də verilə bilər. Burada tarix yoluxma statistikasından asılı olaraq dəyişəcək.